Buyurur mənim bəndəm, dünyada çox kiçik bir günah elədin. Günahın kiçikliyinə baxma. Bax gör kimə qarşı çıxmısan, ona bax. Mən o Allaham ki, mənim nemət süfrəm həmişə sənin üçün açıq olub. Mən o Allaham ki, yerə göstəriş vermişəm, səni özünə çəkməsin. Sən də rahat gəzirsən onun üstündə. Nə bilirsən eləyirsən. Nə günah var eləyirsən. Nəfsin nə istəyir eləyirsən, amma mən göstəriş vermişəm, səni çəkməsin. İstəsəydim Qarun kimi deyərdim, udardı səni. Mən sənin ruzivi kəsmirəm. Mən səni hörmətdən salmıram. Mən sənin eyiblərini açmıram. Mən səni insanların arasında rüsva eləmirəm. Bu qədər üst çevirmisən mənə. Mən sənin içini açıb başqalarına göstərməmişəm. Mən yenə səni qorumuşam. Mən yenə sənin abrunu qorumuşam. Mən yenə sənin eyiblərini qorumuşam.